Salam, xoş gördük sizləri Arandan Kəpəzə verilişinin studiyasında. Əziz tamaşaçılar, Arandan Kəpəzə verilişinin növbəti sayında boşanmaların statistikası və bunu doğuran səbəblər barədə sizə məlumat verəcəyik. Və o cümlədən xatırladım ki, bu verilişimizdə Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə yardımı ilə həyata keçirilən müvafiq layihə əsasında hazırlanmışdır. Bu layihə yoxsulluğun azaldılması, əlillərə və kimsəsizlərə kömək ictimai birliyinin layihəsidir və layihə müddətində ailə dəyərlərinin, milli mənəvi dəyərlərimizə müvafiq olaraq ailə dəyərlərinin qorunması, sağlamlaşdırılması məsələlərinə aid müvafiq verilişlər çəkilir. Boşanmaların statistikası ilə bağlı son dövrlər narahat edici məqamlar mövcuddur və ona görə də ictimaiyyəti maraqlandıran bu mövzuya diqqət ayırmağın səbəbi məhz ailə dəyərlərinin sağlamlaşdırılması, o cümlədən milli mənəvi dəyərlərimizə uyğun olaraq müqəddəs hesab edilən ailə münasibətlərinin qorunub, möhkəmləndirilməsi və sağlamlaşdırılması məqsədini güdür. Son statistikaya görə, Dövlət Statistika Komitəsinin verdiyi məlumata görə, 2019-cu ilin statistikasına görə 18.273 nikah bağlanılıb ki, Azərbaycan Respublikasında və bunun da 5.562 nəfəri sonradan boşanma halları ilə qeydə alınıbdır. Əhalinin hər 1000 nəfərinə nikahların sayı 5.6, boşanmaların sayı isə 1.7 olubdur. Yəni bu təbii ki, əvvəlki illərlə nisbətdə statistik göstəricilərin nə qədər acınacaqlı olduğunu göstərir. Hər 3 ailədən, yəni əvvəlki verilişlərimizdə də bir məlumat vermişdik, hər 3 ailədən biri, yəni nikaha girən hər 3 ailədən biri sonradan boşanır. Nikah və boşanmalarla bağlı demək, statistika aparanlar, əsasən bu statistik məlumatlar faktiki olaraq Azərbaycan Respublikası Dövlət Statistika Komitəsinin saytında da yerləşdirilibdir və bunların təhlili aparıldıqda görülür ki, əsasən burada, belə deyək, əsasən 9 ilə qədər olan bir nikahlar götürülür. Yəni sonra 9 ildən 15 ilə qədər, 10 ildən yuxarı olan nikahların nisbəti açıqlanıbdır həmin statistik məlumatlarda. Demək, boşanlar arasında 9 ilədək davam edənlərin sayı nisbətən azdır. Yəni 9 ilədək evlilikdə olan ailələrin demək, boşanma nisbəti 3-cü aşağı nisbətdə götürülür. Ən çox boşanma 9 ildən yuxarı və o cümlədən 5 ilədək olan evliliklər arasında müşahidə olunur ki, çox qəribədir ki, bu xüsusilə gənc ailələrin, 5 ilə qədər olan gənc ailələrin statistikası daha çox narahat doğurucu vəziyyətdədir. Bununla əlaqədar biz veriliş boyu sonra yenə diqqətinizə məlumatlar çatdıracağıq. Mən mövzumuzu müzakirə etmək üçün studiyamıza dəvət olunmuş qonaqları sizə təqdim edirəm, ekspertlərimiz. Bizim ekspert Şöhrət Eyvazov, İctimai Televiziyanın Qarabağ bölgəsi üzrə müxbiri və o cümlədən Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə İnstitutunun dissertantı. Xoş gəlmişsiniz. Digər ekspertimiz yoxsulluğun azaldılması, əlillərə və kimsəsizlərə kömək ictimai birliyinin rəhbəri və o cümlədən bu layihənin rəhbəri Əntiqə xanım Muradovadır. Xoş gəlmişsiniz Əntiqə xanım. Və beləliklə, əziz tamaşaçılar, biz verilişimizin müzakirəsinin ilk bölümünə keçiririk və bu əvvəlcə diqqətinizə çatdırdığım statistik məlumatlarla yanaşı və təbii ki, bütün əhalini maraqlandıran bu məsələlərdə regionlar üzrə bölgü də verilibdir. Maraqlı bir statistik bölgü. Əsasən, demək, biz diqqəti
hansı bölgələrdə boşanmaların sayının çox olması ilə yönəldəcəyik. Və təbii ki, burada əhalinin say tərkibi də rol oynayır. Təbii ki, statistik məlumatların müqayisələndirilməsində və bu əhalinin, yəni bölgələr üzrə əhalinin say tərkibinə də diqqət yetirməyinizi xahiş edirəm. Beləliklə, Respublikada ən çox boşanma Bakı şəhərində nəzərdə, Bakı şəhərində qeydə alınıbdır. 43.069 boşanma, Gəncə şəhərində 733 boşanma halı, Qazax rayonunda 119, bu iqtisadi rayonlarla götürdükdə Qazax Axstafa bölgəsində, Qazax rayonunda 119, Axstafa rayonunda 68, Tovuz rayonunda ən çox qeydə alınıbdır, 313 boşanma nəzərdə qeydə alınıbdır, Şəmkir rayonunda 181 boşanma, Gədəbəy rayonunda 76 boşanma, Daşkəsən rayonunda 46 boşanma. Demək, göründüyü kimi, Qazax Axstafa bölgəsində ən az boşanma Gədəbəy rayonunda qeydə alınıbdır. Daha sonra Samux rayonunda 46 boşanma, Göygöl rayonunda 96 boşanma, Goranboy rayonunda 91 boşanma, Naftalan şəhərində 23 boşanma, Şəki-Zaqatala iqtisadi rayonunda isə ən çox demək, Şəki şəhərində boşanma nəzərdə qeydə alınıbdır, 214 boşanma. Həmin zonada isə ən az boşanma qeydə alınıbdır, Qax şəhərində cəmi 58 boşanma qeydə alınıb. Lənkəran iqtisadi rayonunda isə boşanma halının qeydə alınması ən çox məhz Lənkəranda olubdur. Belə ki, 220, yəni bu il boyu 220 boşanma halı qeydə alınıbdır. Həmin bölgədə ən az boşanma isə Yardımlıda olubdur, 17 boşanma qeydə alıbdır. Quba-Xaçmaz iqtisadi rayonuna baxaq. Quba-Xaçmaz iqtisadi rayonunda, demək, Xaçmaz şəhərində 248 boşanma qeydə alıbdır. Siyəzəndə isə 54 boşanmadır. Ən çox Xaçmazda qeydə alıbdır, Quba-Xaçmaz regionunda boşanma sayı. Ən az isə həmin regionda Siyəzəndə qeydə alınıbdır. Və bizim üçün, yəni yaşadığımız daha çox maraqlı, bizim üçün Aran regionu. Aran regionunda, demək, Aran iqtisadi regionunda ən çox boşanma halı qeydə alınıb Bərdə şəhərində. 207 Bərdə rayonu, daha doğrusu kəndləri ilə birlikdə 207 boşanma halı nəzərə qeydə alınıbdır. Daha sonra Ağcabədidə 123, Yevlaxda 148 boşanma halı qeydə alınıbdır. Mingəçevirdə 205 boşanma halı qeydə alınıbdır. Bu regionda ən az boşanma isə Zərdab rayonunda, yəni 54 boşanma halı qeydə alınıbdır. Yuxarı Qarabağ iqtisadi rayonunda ən çox boşanma baş verib Ağdam rayonu üzrə 377 boşanma halı qeydə alınıbdır. Ən az isə Xocalı rayonu üzrə 31 boşanma halı qeydə alınıbdır. Və Respublikanın digər ərazilərində, o cümlədən Naxçıvan Muxtar Respublikasında isə ümumilikdə 417 boşanma qeydə alınıbdır. İndi bu statistik məlumatları diqqətə çatdırdıq və mən ekspertlərimizdən xahiş eləyəcəm bu məsələyə münasibət bildirsin ki, təbii ki, bu statistik rəqəmlər hər il boyunda dəyişir, müəyyən dəyişikliyə məruz qalır. Bizim verilişimizin mahiyyəti maarifləndirici olmaqla məhz ona xidmət edir ki, məhz bu boşanma hallarının qarşısının alınmasında insanların maarifləndirilməsi və o cümlədən boşanmaya səbəb olan amillərin və problemlərin çözülməsi, ortaya çıxarılması və bunun təhlil, analizdən keçirilərək sonradan yəni buna qarşı preventiv tədbirlərin, qabaqlayıcı və önləyici tədbirlərin həyata keçirilməsini nəzərdə tutur. İlk sualla mən Şöhrət müəllimə ilk sualımı ünvanlayıram. Şöhrət müəllim, siz kifayət qədər həm iş təcrübəniz var bu sahədə, Qarabağ bölgəsində, statistikanda biz açıqladıq tamaşaçılara. Nə deyə bilərsiniz? Yəni, boşanmaların statistikasının ilbeildən artması narahat edici bir problemdir. Bununla bağlı fikirləriniz maraqlı olar. Əvvəlcə, belə bir veriliş hazırladığınıza görə, bu verilişin hazırlanmasına, təşkilinə, layihənin tərtibi və onun icrasına görə hər kəsə təşəkkür edirəm. Çox aktual bir mövzudur, tək ölkəmiz üçün yox. Artıq indi dəbə çevrilib, istənilən problemi qlobal problemlərlə müqayisə edirlər. Bu da dünyanın qlobal problemlərindən biridir. Çünki filosofların fikrincə bir çox sivilizasiyaların dağılmasının əsas səbəbi ailə mədəniyyətinin
bitməsi ilə başlayıb, ailə institutunun dağılması ilə başlayıb və bu sahədə də həm dövlət, həm də vətəndaş cəmiyyəti olaraq müəyyən maarifləndirici təbliğatlar aparılmalıdır. Heç kəsi məcbur eləmək olmaz boşanma və yaxud boşan. Amma müəyyən təbliğatlar aparmaqla bunu eləmək olar. Statistika ilə bağlı çox yaxşı fikirləri eşitdik, çox maraqlı gəldi bizə. Demək, birinci burada da bir nisbiliyi mən dərhal qeyd edeyim. Tutaq ki, Bərdədə 300 boşanma rekord sayılırsa, bu nisbidir müəyyən mənim. Çünki Bərdənin 100 min əhalisi var. Zərdəbdə 30 min əhali var, orada 50 dənə. Təbii ki, az olmalıdır. Amma bütün hallarda böyük nəticələrdir. Nəzərə alsaq, Ağdamda da yüksək göstəricini dediyiz. Belə bir aforizm var, deyir, bir nəfərin ölməyi faciədir, 1000 nəfərin ölməyi statistika. Bu statistikanın dalında belə uyğunlaşdıra bilərik. Bir ailənin boşanması faciədir, 1000 ailənin boşanması statistika. Bu statistik rəqəmlərin hər birinin arxasında çox vaxt gözyaşlı övladlar var, valideynlər var, valideynlərin valideynləri var, babalar, nəvələr, nənələr, hamı çox böyük bir sosial kateqoriyanı əhatə eləmiş olur bu kədərli statistika. Bir dənə faciə, mənim üçün araşdırdım, mən də bura gəlməmişdən xaricinə müqayisəni. Düzdür, biz biraz təsəlli tapa bilərik ki, biz hələ arxa cərgələrdəyik boşamaların sayında. Kaş bu cəhətdən həmişə axırıncı olaq, axırda olaq. Amma mən araşdırdım və gördüm ki, bizim bugünkü rəqəmlər Avropanın, Amerikanın 80-ci, 90-cı ildə olan rəqəmlərə oxşuyur. Demək, bu gedişlə gedərsə biz də 20 ilə 30 ilə oradakı kimi iki ailədən biri boşanacaq. Bu isə çox pis nəticə deməkdir. Mən istəyərdim auditoriyadan da fikir bildirənlər varsa buyursunlar. Yəni boşanmaların Azərbaycan cəmiyyətində xüsusilə mən xarici statistikanı demirik xaricə. Azərbaycan cəmiyyətində ən çox yəni müşahidə elədiyiniz boşanma səbəbləri nə ilə əlaqədar olur? Bununla bağlı xahiş edirəm fikirlərinizi bildirin. Mikrofonu buyurun xanım siz. Mikrofonu verin. Buyurun, verin. Özünüzü təqdim edin, zəhmət olmasa. Hacıyeva Ruhengiz, Yuxarı Qarxın kənd məktəbində ibtidai sinif müəlliməsi. Bəli. Artıq ikinci verilişdir ki, biz burada iştirak edirik. Verilişə görə çox sağ ol deyirik sizə, təşkil edənlərə. Vallahi keçən dəfə də burada bu mövzu haqqında danışdıq. Çox şey o, səbəb ola bilər. Vəziyyətlə əlaqədar ola bilər, yəni bu İqtisadi vəziyyətlə, ailə problemləri ilə ola bilər, kasıbçılıq təsir edə bilər, çox amillər ola bilər. Bir də evdə düzgün ailə qurulmaması da ola bilər, düzgün ailənin təşkili mi deyib, qadının da çox böyük təsiri olar, ailənin aparıcı qüvvəsi sayılır, mənə ilə gəlir evdə. Məişət yəni, zorakılığı nə dərəcədə rol oynayır, məsələn, boşanmalarda? Qadına və uşağa qarşı şiddət göstərmə, ailənin başçısı tutaq ki, kişi tərəfindən onun və yaxud da qadın tərəfindən? Onun da təsiri ola bilər, yəqin ki, zorakılığın da, məişət zorakılığının da ola bilər təsiri. İbtidai sinifdə, sizdə oxuyan uşaqların, siz təqribən belə deyək ki, müəyyənləşdirmisiniz nə qədərinin ailəsi dağılmış vəziyyətdə olubdur? Məsələn, uşaq var ki, tutaq ki, boşanıb, ata, anası boşanıb. Belə vəziyyətdə olan. Ümumiyyətlə, deyək ki, bu 10 il bundan əvvəl ümumiyyətlə bir sinifdə məsələn 30 uşaq var idisə, o sinifdə heç, deyək ki, bir nəfər olardı, olmazdı. Artıq bu son illərdə çox ola bilər. Bəli, çox 5-6 nəfərin tutaq ki. 5-6 nəfərin ailəsi, bəli, anasının yanında, bəli, ata, ana boşanır, uşaq qalıb nənə, baba himayəsində belə. Təşəkkür edirik. Çox sağ olun. Əziz tamaşaçılar, boşanmaların statistikasına nəzər saldıq və belə deyək ki, boşanmalarla bağlı narahat edici məqamlar ümumilikdə bu halın özünün arealına, yayılma arealına da biz diqqət yetirdik. Əslində, bölgədən asılı olmayaraq, yəni hər bir azərbaycanlı ailəsinin ümumi dəyər çalarları var ki və bu baxımdan əslində, belə deyək, biz təsnifatlaşdırdıqda ailələrdə boşanmaların səbəbinə baxdıqda və bunu təsnifatlaşdırdıqda görürük ki, əsasən, ümumi, bir-birinə oxşar cəhətlər daha çoxdur. Yəni, xüsusilə məişət zorakılığı və tamaşaçıların da, biz auditoriyada əyləşən tamaşaçıların da təklif elədiyi kimi iqtisadi zəmin də öz, demək, rolunu oynayır. Və bu
böyük şəhərlərdən və yaxud da kəndlərdən asılı olmayaraq. Amma çox qəribədir ki, Şöhrət müəllim, mən diqqət yetirmişəm, demək, boşanmalar, yəni ailə münaqişələri daha çox inkişaf etmiş şəhərlərdə Bəli. Nəzərə alır, diqqət cəlb eləyir. Bəli. Məsələn, tutaq ki, Ucqar dağ kəndlərində bir qədər mərkəzdən, şəhərin o möhkəm səsküylü, şəhərin belə deyək də, qaynar həyatından kənarda belə çıxır ki, ailə daha möhkəm görsənir. Bəli. Nəinki şəhərlərdə. Bu nəyə əlaqədədir? Mən rəhmətinlə bir söz var, deyir, tərbiyəni tərbiyəsindən öyrən. Biz də yəni müəyyən mənada o xarici ölkədə olan mənfi şey təzahürü öyrənməliyik ki, ondan nəticə çıxardaq. Belçika yenə müraciət eləyim, bu 71% olan. Orada birinci şərt, yəni belə deyək, rəy sorğusu, onlar daha obyektiv. Bizdə məsəl üçün mən inanmıram, kimsə istər kişi qadın, mentalitetimiz imkan vermir ki, bu, səbəbi dəqiq göstərsin. Elə kesimsizlik yazırlar, xasiyyətlərini, amma orada dəqiq hər şeyi açıq verə bilirlər. Hı-hı. Bu yaxşıdır, pisdir, bu ayrı söhbəti mövzudur. Demək, orada birinci yerdə durur, tək olmaq sərfəlidir. Görünür ki, Bakıda da və yaxud hansı şəhərdə də boşanmış qadının və ya kişinin tək yaşamağı daha sərfəlidir. Həm ictimai qınaq daha azdır, heç kəs heç kəsi tanımır, daha az tanıyır. Həm daha sərbəst istədiyi həyatı, xarici ölkəyə gedə bilir, hər şey. Mən heç bir şəhərli kəndli bölüb belə onları ya aşağılamaq, ya yuxarılamaq, mən ümumi heç vaxt danışmağı sevmirəm. Amma ümumi şəkildə, mən Belçika ilə müqayisə edirəm ki, inkişaf elədikcə tək yaşamaq sərfəlidir. Həm dövlət daha çox sahib çıxır, o ölkələrdə daha çox sahib çıxır, həm uşağına görə. Bir uşağın doğulmasına, böyüməsinə nə qədər xərç qoyduğunu fikirləşir dövlət və ona görə daha çox o boşanmış uşağa daha çox sahib çıxır. Və bunun bir əksində belə deyəcəm, mən İranla İsraili eşitmişəm, yəni orada olmasam da bu ölkələrdə, amma orada boşanmaların azlığının gülməli bir səbəbi var, bizə gülməli. Dövlət boşanan kişiyə elə bir belə deyək, ağır təzminatlar qoyur ki, konkret İsraildə də və İsraildə də, İranda belədir. Hər iki bunlar bir-birinə zidd dövlət olsa da burada həyatdan oxşardırlar ki. Bunlar əgər bir kişinin söhbət eləyirlər ki, məsələn İranda soruşurlar, bir kişinin bir qadının boşaması demək olar ki, var dövlətin əlindən çıxmasına. Demək, mən demirəm dövlətimiz də belə qərar versin də, amma hansısa formada görünür ki, bu boşanma ilə bağlı və yaxud da ki, boşanmaya müraciət edən şəxsə ağır məhkəmə xərcləri tələb eləyirlər. Görünür ki, biraz dövlətin müəyyən indidən həyəcan təbili çalmağı, bu verilişin də elə rolu olmalıdır ki, həyəcan təbili çalsın. Görünür, dövlətin də müəyyən rıçaqları işə düşməlidir bu işlə bağlı və vətəndaş cəmiyyətində də rıçaqlar işə düşməlidir və oxşarlıqla bağlı da genaforizm deməkdən özümü, deməməkdən özümü saxlaya bilmirəm. Buyurun, Lev Tolstoy deyirdi ki, bütün xoşbəxt ailələr bir-birinə bənziyir, amma bədbəxt ailələr hərəsi bir cür bədbəxtdir. Mən də belə deyirəm, o bir yerdə qalan ailələr hamısı bir-birinə oxşuyurlar, amma boşanan ailələr hərəsi bir səbəbdən, hərəsi bir bədbəxt səbəbdən deyək, boşanırlar. Təbii, təşəkkür edirik. Buyurun. Və bir məsələni də diqqətinizə çatdırım ki, əslində, valideyn məsuliyyəti var da. Təbii ki, dövlət hər bir ailənin möhkəmləndirilməsində maraqlıdır. Amma bununla yanaşı, valideyn məsuliyyəti var. Bəzən uşaq böyüdükdən sonra təbii olaraq sual verir, valideyn mənim üçün nə edib? Bəli. Bütün uşaqlar vermir, amma bəzi uşaq valideyn və müqayisə eləyirlər bəzən də. Yəni, valideynlik borcu var, övladının böyüyüb, başa çatmasında, ərsəyə gəlməsində, onun müəyyən dərəcədə oxumasında, maddi təminatında hər bir valideynin bir valideynlik borcu var. Və bu borc müqəddəs ailə sistemində əhəmiyyətli rol oynayır. Ailə dağıldıqda, yəni boşanmalar olduqda, əslində, belə deyək də, o tək yaşamaq deyirsiniz Belçikada, bu o valideynlik borcundan, çiynindən atmaq deməkdir. O valideynlik borcundan imtina eləmək deməkdir. Auditoriyanın fikri bizim üçün maraqlı olardı. Mən mikrofonu xahiş edirəm müəllimə. İkinci. Özünüzü təqdim edin, zəhmət olmasa. Aldan kənd kompleks tam orta məktəbim, gənclərin çağırışa qədərki hazırlıq rəhbəri Mürsəl Göyüşüm. Deməli, müəllim, mən təşəkkür edirəm bu verilişə bizi də dəvət elədiyiniz üçün. Mən ehtiyatda olan komandirəm. Mən bu boşanmalardan əziyyət çəkən uşaqlar barəsində danışmaq istəyirəm. Çünki biz tabiəçiliyimizdə xidmət edən əsgərlərin, hansı ki tərəflərin
boşanması nəticəsində gəlib, əskər ya nənəsinin, ya babasının, hər hansı bir qohumun himayəsində yetişib, nəticədə Azərbaycan Respublikası müdafiəsi üçün gəlib əskərliyə və əskərlikdə o köhnənin dilinlə desək, mən zampalit olmuşam, komandirin tərbiyəvi işlər üzrə müavini. Və biz orada onlarla fərdi söhbət aparan zaman onların nəticədə nə qədər, o nətər deyərlər, qanadının qırıq olduğunu görürdük. Və orada olan hər hansı bir köbüt insan pozuntusu halı olsun, cinayət pozuntusu halı olsun, nəticədə biz araşdıranda, demografik məlumatlara baxanda biz görürdük ki, bu ya ana-ata himayəsindən məhrumdur, ya boşanıb birinin himayəsində qalıb, yəni tam olmayıb da uşaq. Onun fəsadları çox olurdu və o xidmətdə də çətinlik çəkirdi, xidmətdən yayınmaya da sən özən göstərirdi ki, bu görməyib, tabi sən ailə görməyib, hər hansı ata bir yerdən gec gələndə ata deməyib ki, niyə gec gəlmirsən, elə boşluq olub da bunun üçün. O da gəlib nəticədə, bütün 18 yaşı tamam olmuş, gəlib əskərliyə, əskərlikdə birdən-birə qayda, qanun, hər şey vaxtla, nizamnamə ilə, günün nizam qaydası ilə və nəticədə əskər uyğunlaşa bilmir, nə yaranır? Fərarlik yaranır, xidmətdən boyun qaçırma yaranır və bunlar da hamısı ərbandı qəbul etdiyi üçün bilirik ki, Azərbaycan Respublikası Cinayət Məcəlləsi 327-ci maddədən 353-cü maddəyə qədər hərbi xidmət əleyhinə olan cinayətlərdir və oxuması da, yazması da bir o qədər də yaxşı deyil. Biz ona tanış eləyirik, ancaq nəticədə gəlir cinayət əməli törədir. Bunun yenə, səbəbi, demək, yarımçıq... Səbəbi bəli. Yarımçıq ailələrdir. Səbəbi ana-ata nəzarətində olmayıb. Biz, mən buradan müraciət eləmək istəyirəm bu adiyyatı qurumlara ki, hansı ki, ailə məcəlləsində bir iki maddəyə dəyişiklik eləsək, dəyişiklik eləmək üçün təklif eləmək istəyirəm ki, bu birincisi nikah yaşıdır, hansı ki, əvvəllər dəyişiklik olmamışdan qabaq 17 yaş idi. İndi 18. İndi 18 yaşdır, amma mənə elə gəlir ki, şəxsi fikrimdir, yəqin ki, dövlətimiz daha yaxşısını bilir. 18 yaş da azdır. Bunu artırmaq olsa lap yaxşı olar. İkinci maddədən mən söhbət açmaq istəyirəm. Bu da tərəflərinin birinin razılığı olmadıqda ailə nikahın ləğv edilməsi maddəsi var orada. Deməli, o maddədə deyir ki, tərəflərin birinin razılığı olmadıqda onlara bir ay məhkəmə qaydasında vaxt verilir, həmən bir ayda, yəni ki, o birdən o birisi fikrini dəyişir. Həmən o bir ay və yaxud üç ay, bir ay, üç ay arası olur təxminən o. Deməli, o həmən bir ayda mən təklif edirəm ki, o hər iki tərəfdən məcburi belə olsa psixoloji yardım olsun. Çünki bəzən, bayaq hanım vurguladı, bəzən elə bir səbəblər olur ki, hər hansı bizim mentalitetdə belə bir şey var da, psixoloqdan biraz qaçırıq. Bəli. Amma psixoloq yaxşı şeydir. Psixoloq bizi oturub söhbət eləyəndə, adi adam öz dostu ilə oturub söhbət eləyəndə içində bir rahatlıq hiss eləyir ki, nə qədər rahatlaşdım, sən yaxşı ki, səndən dərdləşdim. Onların gəlib biz psixoloq yardımı versək biz ora, hansı ki, o bir ay müddət var ha. Bəli. İndi bir ay müddət necə olur? Bir ay müddəti buraxırlar, bir aydan sonra daha çox da nervilənirlər, bir-biri ilə münaqişə yaranır. Daha çox gəlib deyirlər ki, möhtərəm hakim bizi tez boşandır. Ancaq həmən o müddətdə biz onları psixoloji yardımla təmin eləsək, yəni dövlət olaraq psixoloji yardımla təmin eləsək, lap belə qadını, tutaq ki, qadın psixoloji, psixoloq, kişiyə kişi psixoloq da, yəni ondan sadəcə səbəbi araşdırmaq. Çünki bax, səbəb nədir? Yəni, xırda bir səbəbdən ötürü ailəni dağılıb ortada iki uşağı, bir uşağı və o uşağın qanadları qırıq böyüyür, nəticədə bir vətəndaş olaraq Azərbaycan Respublikasına bir yararı olmur. Hamısı belə deyil, təbii ki, amma çoxdur. Çoxluq gəlir nəticədə onun hərbi xidmətinə təsir eləyir, gələcək həyatına təsir eləyir, özünün o bir tərəfinin boş olması o övlətlərinə yansıdır istər-istəməz. Tamamilə doğrudur. Mən təşəkkür edirəm, söz çox sağ olun, çox dəyərli və maraqlı fikirləriniz üçün. Auditoriyadan başqa fikri olan var. Buyurun, mikrofonu zəhmət olmasa verin xanıma. Özünüzü təqdim edin xanım. Mədəniyyət Mərkəzinin əməkdaşı Xəlilova Limon. Cəmiyyət arasında belə bir söhbət gəzir ki, boşanmanın çoxu telefona görədir. Amma mən bununla razılaşmıram ona görə ki,
Hər ailə kiçik bir dövlətdir. Dövləti dövlət başçısı idarə edən kimi, ailəni də ailə başçısı idarə etməlidir. Mən şəxsən gözümün şahidiyəm. Ana dünyaya uşaq gətirib, uşaq qalıb kənarda, bu telefonla məşğuldur. Bəyəm bu ailə başçısı buna qadağa qoya bilməzmi? Sonradan başı ağrımamaq üçün. Deyirlər, ölümün səbəbi telefon oldu, ayrılığın səbəbi telefon oldu. Ailə başçısı bunu əvvəldən nəzarət etməlidir. Uşağı olan ana niyə telefonla məşğul olmalıdır? Mən bunu düşünürəm. Valideyn qadağası, yəni qaydalar olmalıdır. Ailə başçısını. Təşəkkür edirik. Ailə tamamilə başçısı. Doğrudur, mən razıyam sizdən. Ancaq belə hallar da olur ki, qayda tətbiq etdikdə, bəzən, tutaq ki, bəzən bu düzgün başa düşülmür. Cəmiyyətdə deyirlər ki, bu məişət zorakılığıdır. Yəni, kişi niyə qadına və yaxud da uşağa qarşı zorakılıq tətbiq olunur? Yəni, zorakılıq təkcə fiziki zorakılıqdan getmir. Bunu amma hər bir dövlətin və cəmiyyətin qanunları olduğu kimi, hər bir ailənin özünün də qaydaları olmalıdır. Bir lətifə danışmışdılar, yəni mən çox maraqlıdır, mövzuya uyğundur. Deyir ki, bir nəfər varlı bir ailənin qadınla ailə qurur və kişi birinci dəfə bununla şərtləşəndə, ailə daxilində qadın deyir ki, buranın, bilirsən də, bu ailənin sahibi mənəm. Bir dəfə deyir, iki dəfə deyir. Kişi sadəcə bir dəfə cavab vermir, iki dəfə cavab vermir, üçüncü dəfə bunu xəfifcə, yavaşca itəliyir və bu yıxılır yerə. Yerə yıxılır, bu dəmdə deyir, qapının zəngi çalınır, açır ki, bəs yoldaşının qaynıdır da, belə deyək, qardaşıdır. Deyir ki, necə daha kürəkən vəziyyət, deyir, yaxşıdır, hər şey yaxşıdır. İçəri kirəndə deyir, nədər hər şey yaxşıdır. Bəs bacım niyə yerdə uzanıbdır? Deyir ki, vallahi o dedi ki, bu ailənin böyüyü mənəm. İndi o böyükdür də, istəsə orada uzanar, istəsə başqa yerdə uzanar. Nə fərqi var ki? Yəni, əslində, təbii ki, məişət zorakılığının əleyhinəyik biz. Hamı məişət zorakılığını pisləyir. Ancaq məişət zorakılığının əleyhinə olmaqla yanaşı, hər bir ailə dəyərlərində, hər bir ailənin içərisində, cəmiyyətdə və dövlətdə olduğu kimi müəyyən bir qaydalar hökm sürməlidir və o qaydalara əməl eləmək və riayət eləmək lazımdır. Verilişimiz davam edir. Əziz tamaşaçılar, bizdən ayrılmayın. Çox qısa fasilədən sonra yenə diskussiyamızı davam elətdirəcəyik. Əziz tamaşaçılar, qısa fasilədən sonra müzakirələrimizi davam elətdiririk. Xatırladıram ki, bugünkü verilişimiz boşanmaların statistikası və bunu doğuran səbəblərə şamil olunur. Verilişimizdə boşanmaların statistikası ilə bağlı statistik məlumatlar tamaşaçıların diqqətinə çatdırıldı və bu sahədə bu problemi doğuran səbəblərlə bağlı müəyyən fikirlər səsləndirildi. Və əgər ümumiləşdirsək, belə çıxır ki, əsasən bu təsnifat iki istiqamətə, belə deyək, maddi, yəni iqtisadi təsnifat istiqamətinə və bir də mənəvi istiqamətə doğru təsnifatlaşdırılır. Və mənəvi cəhətdən ailənin deqradasiyası, ailə təməlinin, belə demək, zəifləməsi əsasən, demək, bu iki istiqamət üzrə müşahidə olunur. Mənəvi deqradasiya məsələlərinə gəldikdə, diqqətinizə çatdıraq ki, bu məsələdə müəyyən dərəcədə təklif olunan, problemi doğuran səbəblərdən biri də məhz müasir texnologiyanın inkişafı gətirilir, telefonların, virtual aləmin getdikcə cəmiyyətə daha çox sirayət elənməsi bir misal olaraq çəkilir. İndi bu məsələyə dair biz xahiş eləyərdik ekspertimiz Şöhrət müəllim öz fikirlərini bildirsin, sonra auditoriya ilə birlikdə müzakirə edərik. Buyurun. Verilişim vaxtını nəzərə alıb çox qısa tezlərlə deməyə çalışacağam. Ümumiyyətlə boşanma özlüyündə sosial psixoloji, sosial iqtisadi və tarixi mədəni proseslərin nəticəsidir. Bu dediyimiz proseslərin ikisi sosial psixoloji və tarixi mədəni kontekstdə virtual
alem, virtual reallıqlar deyək, artıq həyatımıza daxil olmuş həmin virtual alem çox böyük rol oynayır. Qısa deməyə çalışacağım, üç istiqamətdə. Bir, şəbəkələr vasitəsilə, iki, ədəbiyyat vasitəsilə, üç, incəsənət vasitəsilə. Ən böyük hissəsi şəbəkələrdir, çünki bu çox acınacaqlıdır ki, kitab oxuyanların da sayı azalıb, nisbətdə götürəndə bu üçün içində. Yaxşı filmlərə baxmağın, baxanların da, baxmaq istəyənlərin də sayı azalıb. Bəli. Ona görə yük düşür sosial şəbəkələrlə bağlı. Mən də statistika ilə danışmağı xoşlayıram. Son 9 ildə sosial şəbəkələrdən istifadə artdıqca 15%-də boşanmaların sayı artıb. Sırf sosial şəbəkələrdən istifadələrlə bağlı. Dağılan hər 7 ailədən biri sosial şəbəkələrlə bağlı səbəblərdən dağılır. Və bugün xarici ölkələrdə aparılan statistikaya görə ailədəki mübahisələrin 4-də 1-i, 25%-i qarşı tərəfin internetdən, sosial şəbəkələrdən istifadəsi ilə, bu və ya digər istifadəsi ilə, qadağalarla bəyəxt edir və s. onlarla bağlıdır. Bu faktları dedik, indi buradan nəticə çıxartmaq lazımdır. Biz heç kəsə dövlət də və siyasi, belə deyək də, cəmiyyət də, vətəndaş cəmiyyət də qadağan eləyə bilməz hansısa şəbəkədən istifadə eləməklə bağlı. Sadəcə bilmək lazımdır ki, əgər başlanğıcdan bilmək lazımdır ki, bir qadın, bir kişi başlayırsa bu daha aktiv iştirak eləməyə, bunun mənfi nəticəsini öz ailəsində çox vaxt görəcəkdir. Buna görə də artıq araşdıranda ki, filankəsə qoşuldu, qaçdı, 3 ayın gəlini, 5 uşağı götdü. Kökü gedir çıxır 60-80-90% gedir çıxır bu sosial şəbəkələrlə, telefonlarla danışıqlar və s. Mən yenə faktı sadəcə təsdiq edirəm. Amma mənim ən maraqlı demək istədiyim, mən bütün yazıçılara, incəsənət xadimlərinə müraciət edib demək istəyirəm ki, biz bir problemin qarşısına getməyin, həllinin yolu problemi qabartmaqdan çox, onun əks, belə deyək, problem olmayan bir situasiyanı təsvir eləməkdir. Məsəl üçün, belə bir maraqlı fakt var. Çexovun əsərlərinə qədər utancaq rus qızları az idi. Keçən əsrin əvvəllərində, Çexovun əmin əsərlərindən sonra o biraz o qədər təsir edirdi ki, oxuculara ona oxşamaq istəyən qızlar çoxaldı, müəyyən bir dalğa yarandı. Və yaxud da Albert Camus'un vəba əsərində mənim ən yadımda qalan epizod budur ki, şəhərə vəba düşür və deyirlər ki, kim istəsə qayıda bilər şəhərə, çünki 99% öləcək, amma şəhərdən işə çıxanməz. Ora o özünü sevgili elan eləyən, yeni sevgililər, nişanlılar heç biri qayıtmır, amma 50-60 illik ailəsi olan bir qadın qayıdır ki, mən yoldaşımın yanına gedəcəm. Yəni, əslində Albert Camus onu göstərmək istəmir, bir epizodu. Amma bizdə təəssüf ki, bəzən əsərlər, at çəkməyim, hansısa bir ailənin dağılmağını təbliğ eləyən adamlar təbliğ olunur. Nəinki, tutaq ki, bu ailənin dağılacağında baş verə biləcək daha fərqli formada çatdırıla bilər. Yəqin ki, verişimiz də sona çatmaq üzrədir. Mən bir dənə də həm də bu baxımdan öz tövbəmi vermək istəyirəm ki, yəni ki, öz fikrimi, demək, birgə gülən ailələr birgə qalırlar. Yəni, psixologların son məsləhətləri budur. Pozitiv. Bəli, mən pozitiv də pozitiv yönə çevirmək istəyirəm, bəli. Yaxşı tutuz onu. Birgə gülən ailələr, birgə yeməyə çıxan ailələr. Biz baxırdıq, bizdə o tendensiya təzə formalaşır. Ailə ilə bir yerə gedib yemək yemək, bir yerə gəzməyə getmək, səfərlər eləmək, ölkə daxili, baxır maddi imkanlara, ölkə xarici. Bu bir yerdə vaxt keçirdikcə bağlar da güclənir sanki. Çünki bu gün elə bir dövr gəlib çatır ki, biz bu bağları qorumağa çalışmadıqca, bayaqları dediyim kimi, tək dövlətin də üstətmək olmaz, tək vətəndaş cəmiyyətin də üzərmətmək olmaz. Burada paralel o qoşa qanat kimi, qardaş da çox yaxşı çıxış elədi, mən ona təşəkkür edirəm, çox gözəl bir istəyə qaldırdı. Və mən də bir xırda demək istəyirəm ki, həmin mövqə, mən də ehtiyatda olan kapitanam, araşdırmışam bu mövzunu intiharla bağlı, düzdür bu sayda danışmaq çox pisdir, çünki danışdıqca artıq, amma məlum olur ki, yəni həmin o mənfi halların böyük əksəriyyətində həmin o auditoriyadakı əyləşən müəllimin dediyi kimi o kateqoriya daha çox düşür o siyahıya. Yəni o ailəsində problem olan deyək də, biz heç kəsi ümumiləşdirməyək. Ailədə problem olan adam onu dövlətə, dövlət qurumlarına, institutlara, yəni dövlət institutlarına daşıyır. Təşəkkür edirik, çox maraqlı fikirdir. Və ancaq virtual aləmlə bağlı səsləndirdiyiniz fikirə mənə elə gəlir ki, həm də auditoriyada əyləşənlərin də öz fikirləri olacaqdır. Mən öz fikrimi bildirim ki, ümumilikdə, belə deyək, müasir dünyanın tələbi olan internet sisteminin genişləndirilməsi, müasir texnologiyaların tətbiqini qadağan eləmək ümumiyyətlə normal hal deyil. Bu, məsələn, tutaq ki, bəzi ölkələrdə var, tutaq ki, qonşu İranda çalışırlar ki, o interneti məhdudlaşdırsınlar. Tacikistanda, mən ötən illərdə orada bir forumda iştirak eləyəndə gördüm, çox dəhşətdir.
şəhərdə demək olar ki ən çox Şimali Koreyadadır məhdudlaşdırılır. Məhdudlaşdırılır. Bu nəyə oxşuyur? İlan zəhəri təbii ki zəhərlidir, elədirmi? Ancaq ilan zəhərindən qaydasında və normasında müalicəvi dərman hazırlanır. Bəli. Əslində internet də belədir, telefon da belədir. Telefondan istifadə mənfi yöndə də ola bilər, internetdən istifadə mənfi yöndə də ola bilər, müsbət yöndə də ola bilər. Gəlin baxaq, müasir dünyamızda, yəni internetin daxil olması cəmiyyətin nə qədər təkan verib irəliyə doğru. Bugün telefonsuz hərəkət eləmək mümkün deyil. Yəni, hansısa bir iş adamı, həkimi, müəllimi, hər bir kəs bu xidmətdən istifadə eləyir. Ancaq bu xidmətdən mənfi yöndə istifadə eləmək onu, ona dəlalət etmir ki, bunu belə deyək də, sıradan çıxardasan, qadağan eləyəsən. Yəni, paltar belə deyək də, bitdi olmaqla onu məhv eləmirlər, yandırmırlar. Buyurun. Belə bir deyim var ki, internet bir dəryadır. Bəli. Kim istəyir onu, ondan maye kim istifadə edir? Kim istəyir, o dəryada boğulur, ölür, özünü boğur, öldürür. Bu günlərimi gəncliyimiz savadsızlıqdan, savadsız ailələrin uzbatından gəncliyimiz orada boğulub ölənlərdir. Boşanmaların səbəbləri də onlandı. Əgər nə qədər ki bu virtual aləmdən istifadə eləyən gənclərin boşanma səbəbləri gəlib çıxırsa onlandır. Mən bir müqayisə eləyim ki, bizim ailə otururdu, kitab mütaliə eləyirdi bir-birimizlə, ailə danışığımız əsərlərdən danışardıq. Bu günlərimdə internetdə, evimizdə internet hər kəsin var bu günlərimi artıq, çox faizin. Bu günlərimdə orada oxuduğumuz məlumatları bir-birimizə, artıq elektron kitabxanadır bu. Elektron kitabxanadan niyə qaçırıq ki? Məlum qəzetlər oxuyurduq, gəlirdi. İndi qəzet köşkləri yoxdur. Artıq biz qəzeti buradan oxuyuruq. Məlumat bazamızı buradan alırıq. Ona görə gəlin onu evladlarımıza bir evdəki bir boşqabda şor olsun, bal olsun, fərqi yoxdur. Bir boşqaba ailədə uşaqdan böyüyə uzadırsa o ailədə birlikdir. O ailədə dağılmağa qoymayacaq. Nəyin bahası nə olsun, ana əziləcək, döyüləcək, nə vəziyyət olsun, birliyə gətirəcək. Amma elə ki, yoxdur. Elə o dəryadan boğulub ölənlərdəndir. Bunu qorumaq lazımdır, bunu əzizləmək lazımdır. Artıq onu analar, o valideyn, ailələr onu elə sıxıb bağrına bəsləməlidir ki, ona heç bir, nə tər ki, o uşağı soyuqdan qoruyursan, bax, onu o cür bəsləməlidir analar ki, valideynlər ki, mənim ailəmə deyilim, bax, budur. Tipik Azərbaycanlı ailəsinin boşanmasına səbəb olan halları müəyyən kateqoriyalara bölsək, bu belə çıxar. Demək, birinci, mənə elə gəlir ki, cütlüklərin xəyal qırıqlığı, bu birinci səbəbdir. Yəni, iki gənc ailə qurmazdan əvvəl həddən artıq böyük xəyallarla qururlar o ailəni. Xəyal qırıqlığı, yəni bu qadın özündə belə götürür ki, heç vaxtı mən nə desəm o olacaqdır, məni daha çox sevəcək və s. Və kim kimə qulluq etmək, kim kimi... Bu problemlər əslində bu xəyal qırıqlığına gətirib çıxardır. Yəni, gənclər adətən əksəriyyəti sonradan boşanmaya gətirən səbəblərdən birincisi məsələn o xəyal qırıqlığının olmağıdır. Yəni, düzgün seçimin olmamağı. İkincisi, məişət zorakılığıdır. Təbii ki, bu, yəni, cütlülər arasında səmimi münasibətin olmamağı, birinin digər üzərində hikkəsi və s. bu məhz məişət zorakılığına gətirib çıxarır ki və sonda bu da məhz boşanmalara səbəb olur. Yəni, tərəflərdən birinin digərinə şiddət göstərməsi deməkdir. Bu, qətiyyən yol verilməz haldır. Təbii ki, demək, bu məsələni hamı qınayır. Üçüncüsü, ailə daxili məsələlərə kənar müdaxilələr. Bu da müəyyən dərəcədə ailələrin dağılmasında, yəni boşanmalarda mühüm rol oynayır. Kənar müdaxilələr məhz bunu da yəni vaxt məhdudluğundan geniş izah etmirik. Aydın məsələdir. Və nəhayət dördüncüsü dünya görüşü və xarakterin müxtəlifliyi tərəflərin əvvəlcədən yəni bir-birindən tam tanış olmamış bir-biri ilə ailə qurduqda onların bəzən sonra dünya görüşündə müəyyən fərqlər məhz boşanmalara səbəb olur.
Və nəhayət ən axırıncısı da sonsuzluqdur. Yəni bəzən iki gənc arasında heç bir problem olmur. Sadəcə talidən, qismətdən bunların övladı olmur. Ona görə bu da yəni boşanmaya səbəb olur. Ümumilikdə, yəni ümumiləşdirsək, məhz əsasən boşanmalara səbəb olan halları bu faktorlarla əlaqələndiririk. Əziz tamaşaçılar, beləliklə bizə ayrılan vaxt sona çatır. Sağ olun, sağlıqla qalın.